Bahar Emeliye Şirketi'nin prezidenti John Harkins'ti. John Harkins barədə Amerikanın Əmək Nazirliyinə de yazmışam. Beynəlxalq maliyyə institutlarına da yazmışam ki, bu şirket bizim ülkemizin qanunvericiliyin en çok pozan şirket olduğu için buna kredit vermeyesiniz. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanalımızın efirinde Şamo Emindir. Bugünkü konağım ise Neftçilerin Hüquqlarını Müdafiye Təşkilatının sədri Mübari Qəhrəmanlıdır. Mübari Hanım, hoş gördük sizi. Hoş geldin olsun. Teşekkür ederim. Mübari Hanım, sosial şəbəkə hesabınızda çok aktifsiniz. Daima neftçilerin problemlerini istismarlaştırır, siz onlara dəstək olmağa çalışırsınız. Ama neftçilerin bildiğimiz kadar çok problemler var. Benim bir neçə neftçi tanışım var ki, onların dediklerine göre ixtisara devam edip, ixtisara salmak için hatta işçilere birinin bir mislini kimisinin de təklif edirlər. Konkret ad da çəkə bilərəm. Bahar Enerji Əməliyyat Şirkətində çalışan işçilərdən bu barədə məndə məlumat var. Siz bilirsiniz ki, adətən Azərbaycanda işe girəndə pul verib girsin. Maraqlıdır, bu şirkətlər, neft şirkətləri niyə işçilərə pul verib işdən çıxartmağa çalışır? Gəlin ikisini bir-birindən ayıraq. Bahar Əməliyyat Şirkəti, bir de Dövlət Neft Şirkətini. Ona başlamamışsan əvvəl, onu biləsən ki, Azərbaycanda ən çox pozulan hüquq əmək hüquqlarıdır. Hüquqlar müxtəlifdir, siyasi var, ekoloji var, mülkiyyət hüququ var, sosial hüquq, əmək hüququ vs. Ən çox nəzərdə tutulan siyasi hüquqlara diqqət yetirilir. Bu da ki, o, siyasi partiyaların üstünlüyü ilədir, yayıb aldığı ilə vs. və yaxın. Amma Azərbaycanda ən çox pozulan, kütləvi surətdə pozulan əmək hüququdur və bunun da səbəbi Azərbaycanda Həmkarlar Təşkilatının mən olmaması deyə bilərəm, yəni işi götürənin nəzarət altında olmasının və Dövlət Əmək Müfəttişliyinin öz vəzifə səlahiyyətlərinin lazımınca yerinə yetirilməsidir. Qayıdıram sualı var. Bildiyiniz kimi OPEC 2020-ci ildə aprel ayını qərar qəbul elədi ki, hasilat 2022-ci ilin aprel ayına kimi hasilat aşağı salmasın. Ümumiyyətlə, dünya üzrədə bu OPEC və OPEC Plus-a daxil olan ölkələr. O cümlədən də Azərbaycan da qərarı aldı ki, hasilatı aşağı salsın və təbii ki, hasilat aşağı düşdüsə iqtisad olmalıdır. Mən o dəqiqəyə yazan kimi, yadındadırsa, başlandı haykü Dövlət Neft Şirkətindən ki, yalan deyil, bizdə kütləvi iqtisad olmayacaq. Və gülməli bir mesajlar göndərdi və Azərbaycanda iqtisadlar başladı hasilat sənayesində hər tərəfdə bir siyasətinə. Dediyim, Bahar Əməliyyat Şirkəti Azərbaycanda ən çox əmək məcəlləsini pozan bir şirkətdir. Azərbaycanda beneficiar sahibliyi haqqında qanun qəbul olunmadığından şirkətlərin əsl sahibinin kim olduğu gizli saxlanılır. Hətta informasiya azadlığı haqqında qanunda da yazılıb ki, bu kommersiya sirridir. Və Azərbaycanda da hər bir şirkətin öz yiyəsi var. O cümlədən də Axtarıram Bahar Əməliyyat Şirkətinin yiyəsini tapa bilmirəm. Bahar Əməliyyat Şirkətinin prezidenti John Harkins'dir. John Harkins barədə Amerikanın Əmək Nazirliyinə də yazmışam, beynəlxalq maliyyə institutlarına da yazmışam ki, bu şirkət bizim ölkəmizin qanunvericiliyin ən çox pozan şirkət olduğu üçün buna kredit verməyəsiniz. Hətta Amerikanın Əmək Nazirliyinə də bir müsahibəmiz də olub. Həmin Bahar Əməliyyat Şirkəti Azərbaycan Əmək Məcəlləsinin ona yaxın əmək qanunlarını pozub. Bahar Əməliyyat Şirkəti 20-ci ildən əvvəllərindən başlayaraq əvvəl-əvvəl işçilərin hamısını ərizə yazdırıb əmək haqqının 20% aşağı saldırdı. Bununla Bahar aldığım məlumata görə orada ofis işçiləri və xaricilərin əmək haqqı qat-qat yüksək, məsəl üçün, deyildiyinə görə, babalı deyən boynuna, John Harkins'in əmək haqqısı 70 min manata yaxındır. Böyük bir əmək haqqı.
Həmin bahar əməliyyat şirkəti də iki yataqda yaradılıb. Biri təzədir, 69-cu müqayisə ilə 69-cu ildə tapılan yataqdır, bahar yatağı və qum dəniz. Bu iki yataqda yaxşı neft verən yataqda yerləşdirir. Və bu yataqlardan əməliyyat şirkəti yaradılandan yadınızdadırsa, əvvəl bu Hafqa-Hafqa deyirdilər, Hafiz Məmmədov deyirsə, familiyası, onun adı çəkildi, sonra Beynəlxalq Bankın adı çəkildi, sonra John Harkins'in, Greenfield şirkətinin sonunda adı çəkildi. Yəni, Greenfield şirkəti ilə hal-hazırda dövlət neft şirkətinin arasında hasiladan pay bölüşü sazişinə əsasən fəaliyyət göstərir. Və bu şirkətin bu qədər insan hüquqlarını pozduğuna, ölkəmin qanunvericiliyinə, zidd hərəkət edilməyə baxmayaraq bu cəzasızdır. Ona görə ki, onun Azərbaycandakı yiyəsi bilinmir ki, kimdir. Bunun sahibi kimdir, gizlidir kimdirsə. Siz, üzr istəyirəm, bu sahədə peşəkar bir adamsınız. Nəcə bilmirsiniz ki, bu həmin o bahar əməliyyat şirkətinin, enerji şirkətinin rəhbəri kimdir Azərbaycanda? Sən deyə bilərsən ki, birinin adını çəkə bilərsən ki, yiyələri kimdir? Niyə gizlədiniz? Mən yiyələrini bilirəm, hamısının yiyəsini bilirəm. Amma bugün mən o vaxt yiyənin, yaxud da ki, hansısa bir korrupsiyanın və yaxud adını çəkirəm ki, əlimin altında kağız olub. O hələ o yiyəni axtarıram mən. Hər dəfə kəskin sözlərlə tənqid edirəm, hətta təhqir edirəm ki, yiyə çıxsın ortaya. Bayaq dediyim məsələ var idi, ha, ona da çatacaq. Təsəvvür edin ki, o bahar əməliyyat şirkəti də əvvəl-əvvəl hüquqları pozdu. İşçiləri məcbur elədi ki, 20% maaşlarından imtina eləsin. Bəli, üstəyəm, mən o barədə elə sualımı verəcəkdim ki, işçilərin maaşı da həmin şirkətdə xeyli azaldı. Başqa şirkətlərdə, neft şirkətində azaldılanlar da var. Çünki orada da əlaqədə olduğum insanlar var. Onu da deyim ki, həmin bu şirkətdə 2 aydır ki, 45 maaş verilən çörək pul da verilmir. Ardarda gələcəm mən bunlara. Kim 20%-dən imtina elədisə, həmin insanı onun razılığı olmadan keçirdilər aşağı maaşlı işə. Ki biz əmək haqqına deməli, qənaət edirik. Əmək haqqlarını azaldırıq, bu sizin üçün və s. və ilə axırlədir. Sonra bizim qanunvericiliyimizə əsasən 5 il ərzində, 5 il müvəqqəti müqabilə bağlayanda ardarda, bu halda artıq 6-cı ilə keçəndə əmək müqabiləsi müddətli yox, müddətsiz olur. Bunlar həmin 5 ili bitən işçiləri rahatlıqla ixtisarsız azad eləmək üçün bunların müqabiləsini yenidən bağladı. Hətta 3 ayadır, məcbur elədilər onu. O problemləri siz qeyd elədiyinizi mən də bugün bir nəfərlə əlaqədə oldum. Hamısını eşitdim ki, adam 7 ildir çalışır, 6 aylıq müqavilə imzalamağa məcbur deyir. Bugün sabah işdən çıxacağımızı gözləyir. Düzdür. İndi hamısı qorxu ilə yaşayırlar ki, işsiz qalacaqlar. Bax, görüm, bunu elədilər, sonra ixtisara başladılar. Və bu vaxta kimi mənim üçün müamma olan təzə bir MMC çıxdı ortaya. Yəni, Bahar Əməliyyat Şirkəti ixtisarlara başladı. 20-ci ilin yanvar, fevral, mart şirkətdən də qabaq başladı. Hətta şəhid ailəsini ixtisara saldı. Şəhid ailəsini ixtisara salan vicdansız yerli balaca conlar cəzasız qaldı. İxtisarlar başladı etapədə və təsəvvür edən ki, aqregat sürənləri, qoyulanın əsaslı təmirindən, sonra qazı kompressorlu sektən məcburi ərzə yazdırmağa başladı və həmin dediyim pulları təklif elədilər. Eləsinə var ki, 10 qat mislini, eləsinə baxır 5 qat mislini, baxır qabağındakinin biraz qorxacaqlığına, mübahizliyinə. Ay, sağ ol. Və çoxlu sayda işçi işdən çıxardılar. Yerinə kimlər gəldi, hardan gəlir? Bunlar başladılar, o sualıma da cavab tapa bilmirəm. Şirvanda eşitmişsiniz, ilkin MMC, Hacı Qurban. Qurban Abbasovadır, bir MMC rəis var.
Şirvan'da her yerde göreceksen onu. Şirvan'la John'un ne alakası veya John'un sahibiyle hansı alakası var bilmirəm. Hacı Qurban'la Bahar Əməliyyat Şirkəti podorak müqavilə bağladı. Yəni bu adamları peşəkar, dəniz sahəsində peşəkar olan uzun illərin işçilərini müxtəlif bahanələrlə işdən çıxartdılar. Deyil, çıxartmaq gözləri getdilər. İşçi yox idi deyə biz MMC-ni dəvət elədik və orada bizə sərf edir. Amma bu peşəkardılar mı? Dənizlə neftçilər bilir oğlum. Dəniz neftçiləri ilə quru neftçilərinin peşəkarlığı arasında çox böyük fərq var. Başqa-başqadır. Dənizdə neft çıxartmaqla quruda neft çıxartmaq peşəkardır. Təbii ki, dənizdə daha ağırdır vəziyyət. Daha çətindir. Özü peşəkarlıq xüsusi tələb eləyir. Suyun içindən çıxartmaq, dərin qatdan dəniz altına. Və yaxud da hal-hazırda belə bir proses gedir orada. Hacı Qurbanın adamları gətirilir Şirvanla. Heç onlar üçün də normal şərait yaradılmıyor. Çox pis şərait yaradılır. O qədər adam işdən çıxardıblar ki bura. Deməli, gecə növbəsini insanlar tək-tək işləyir. Və indi gəlin müqayisəni aparaq. Kim nəzarət eləməlidir bu prosesə? Sokar. Susur. Niyə? Niyə dili qısadır? Kimin qarşısında qısadır? Niyə qısadır yaxşı? Yiyəsinin qarşısında. Deməli, yiyəsi daha yüksək vəzifə tutur. İkinci, orada həmkarlar təşkilatı işləyəndir. Yeganə iki həmkarlar təşkilatını mən tanıyıram. Yəni ki, işə götürən qapazalısı olmayan. Bir, Boş Şərifin həmkarlar təşkilatı, Layar müəllimi. Bir də burada Fərid müəllimi. Fərid müəllim bacardığı qədər müqavimət göstərdi ixtisarlara qarşı. Hətta bu olmayan, indi ona da qayacağım, fəaliyyəti göstərməyən Dövlət Əmək Müfəttişlik Xidmətinə də məktub yazdı ki, həmkarlar təşkilatı əleyhinədir ixtisarların. Bunlar götürdülər sənin o dediyin pul əməliyyatını. İxtisar görsənmir ki, yoxdur. Sizin dediklərinizdə üzr istəyirəm, həqiqət var. Mən eşitdiyimə görə də həmkarlar rəhbəri deyib ki, yazıqsınız, öz gününüzü ağlayın. Yəni, vəziyyət çox çətindir orada işləyənlərin. Bir dənə yadında saxlaşam. Bu, qulaq asan da bilsin. O, bəzi quldurlar da bilsin ki, mən nə deyirəmsə, əlimin altında sənət var. Fakt var. Olmadan şantaj eləməz təşkilatın imici var. Beynəlxalq imici var. Və Fərid müəllim bacardığı qədər bunlar müqavimət göstərdi. Bahar Əməliyyat Şirkətinin işçiləri iki üç dəfə ofisə keçirdilər. Sağ olsun, jurnalistlər kömək elədilər. Axır nəticəni baxaq oğlum. Axır nəticə orada. Hacı Qurbanın komandası Şirvanla, Salyanla gəldi Zığa Bahar Əməliyyat Şirkətinə. Baharın peşəkar işçilərinin deməli pul verdilər, yəni ki, ərzək başlı kompensasiya verdilər, onlara yol asadılar. Gəlin bir şey xatırladı. Aprel ayında, səhifirəmirəmsə, aprel ayı yoxsa martın 4-də ölkə başçısı pandemiya ilə əlaqədar çıxış oldu ki, etiraz elədi, kəskin etirazını bildi ki, bəli, cəzalanacaqlar, ixtisarları işdən adam çıxarmağa. İndi görün Bahar Əməliyyat Şirkətinin yiyəsinin nə qədər qorxusuzluğu var ki, kimdir o görəsən ki, prezident sözündə saymadı və cəzasız qaldı. Bax, Bahar nə əlaqədə bu sən sualla cavab. Dövlət nə şirkəti nə əlaqədər? Mən qeyd elədim ki... Orada da üzr istəyən maaşlar azalanlar var, dövlət nə şirkəti var, işləyənlərin. Var oğlum, var. Dövlət neft şirkəti dediyim kimi OPEC plus qərarına əsasən azaltmalıydı. Deməli, quyuların bağlanması da 4 neft qaz çıxarma idarəsinə gedirdi. Qurudakilər dənizdə quyular bağlanmadı. Bu bir beybət neftə idi, Əmirov adına mədəndi idi, Tağıyev adına neft çıxarmasını bir də Siyazən nefti idi. Orada quyular bağlanmadı, oradan işçilərin ixtisarı başlanırdı. Dedilər, ixtisar yoxdur. Ölkə başçısı qarşısında hesabat vermədi. Nə edilər? Qeyri-qanuni imtahanlar keçirdilər işçilərin arasında. Təsəvvür elə ki, kompüterdən istifadə edə bilməyən 30 ilin operatorunu, çilingərini kompüterdə test imtahanı verdi. İmtahanın sualları bakalavr
imtihanın suallarına bənziyirdi. İşçilərin deməli 30-40 verisi işçilərə verilən sualların peşəsinə uyğun deyil idi. Və beləliklə o orada da qohumluqda işini gördü. Onu dəqiq bilirəm ki, o imtihanların götürülməsində, prosesində, sualların tərtibində və s. və ilaxə. Burada imtihandan az bal yığan belə çıxdı ki, bu sən ixtisara düşürsən. Amma Azərbaycanın əmək məcəlləsi var ki, əmək məcəlləsinə əsasən işçilərin bilik və bacarıqla attestasiya yolu ilə yoxlanılır. Hər il keçirilir attestasiya, qiymətləndirmə aparılır. Onun da öz prosesi var. Və işçilərin ixtisara salınması haqqında əmək qanunvericinin məcəllələri var. 78, 80, bunlar heç bir məcəllənin hamısını qoydular qırağa və işçilərə az bal bunların imtihanları ilə. Ki bunu kim fikirləşmişdirsə, mən sözümü öz statusunda demişim. Deməli, bunları bildiriş verdilər. Bildirişin 3 şərtini deyəcəm indi. Birinci şərt, əmək qanunvericiliyinə uyğun. Siz ixtisara düşürsünüz və 2 aydan sonra siz gedib məşğulluqda növbəyə dura biləcəksiniz. Məşğulluqda işsiz kimi növbəyə duranda, onda da müəyyən periodlarda ödənişlərə bu bir 10 aya kimi bu ödəniş alır da, yəni ac qalmır. İkinci təklif eləyirlər. Siz əmək haqqınızın 5 mislini alırsınız və ərzə yazıb işdən çıxırsınız. O 5 misli həmkarlar təşkilatı ilə razılaşdırılır. Bütün o deməli proseslər, ixtisar proseslərinin hamısı həmkarlar təşkilatının qolu var. Hətta bildirişdən. Bu həmkarlar haqqında qanunun ziddir. Həmin bildirişin axırında iş yoxmur axı. Bildiriş məndə var. Yazılır. Bu, mən qol çəkirəm ki, öz dilindən razılaşma sənədi var. Bu 5 mislini aldıqdan sonra bu şirkətdən şikayətim yox, normal. Ancaq bundan sonra mən Dövlət Neft Şirkətinin və onun tərəfdaşlarının əməliyyat şirkətlərinizə də elan etdiyi vakansiyalarda iştirak etməyəcəm. Düşdü qara siyahıya. 5 mislini aldı və buna da həmkarlar təşkilatı yol aldı. Üçüncü, proqrama qoşulursa. O proqramı fikirləşən nə deyim? Proqrama əsasən. Deməli, işçi ərzə yazdı, işdən çıxdı. Qoşulur proqramı il ərzində əmək haqqını 50%-ni alır. Bu ildə, 20-ci ildə də işçilərin çoxsu pandemiyinə əlaqədar evdə oturub əmək haqqının 3-2-sini alıblar. Təsəvvür edin, o işçinin 50%-ni alacaqlar. Üzr istəyirəm Mirva xanım, indiyə qədər nə qədər insan ixtisara düşüb? Deməli oğlum, bunu ilin axırında hesabatımızda sorğu göndərəcək. Amma mənim hesablamalarıma görə 7000-dən 10000 arasında Dövlət Neft Şirkətində insan ixtisara düşüb. Bax, qulaq as. Nə vaxtdan bəri düşüb bu qədər insan? Qulaq as. Mən nahaq yerə o 5-3 dənə bəndin adını çəkmirəm. İkinci hissədə işçi ərzə yazdı çıxdı ixtisadi ölkə. Üçüncüdə proqrama qoşulanda ərzə yazır, deyir bir ərzini sənə iş tapacaq. Bu da ixtisar deyil ki. Bunların hesabatında ixtisar heç kim düşmüyüb oğlu. Məcburi surətdə əsərdən proqrama qoşulub. Bir nüans var. İctimai birlik var, neftçi klubu. Dövlət Neft Şirkəti onu yaradı, özü qeydi yaradı bir dənə. Həmin o proqrama qoşulma neftçi klubuna ərzə yazıb buna üzv olublar. QHT-yə, o QHT-yə pul hardandır ki, o qədər adamın pulunu ödəyəcək əllə faz. Bu da bir sualdır ki, QHT yaradıblar proqram adı ilə neftçi klubu. Bu da bir ciddi qüsurdur. Amma ən əsas odur ki, özlərin çıxışlarında deyirlər ki, biz işdən çıxmamışıq, işimi ixtisara salmamışıq. Bax, oğlum, ona görə də mənim statistikamla onların statistikası uyğun gəlməyəcək. Amma mən mivari qəhrəman olaraq deyirəm ki, 10.000-dən 7.000 arasında ixtisar düşünməndə kitləşdirmə apararaq. İxtisardır bu. Aldadı bir işini proqrama qoşmaq ki, sənə hələ iş təhrib edəcəm, onu hələ zaman göstərəcək. 2015-ci ildə də bu proqram olmuşdu. Amma insanlar işini təmin edə bilməmişdilər.
İndi də işlə təmin etmək istəyirlər. Məsəl üçün, o vaxt Əmirov adına Muradxanlı yatağından yazdılar ki, mənə İmişlidədir Muradxanlı yatağı. Bizə Bakının hansı rayonda Azəri qazdan iş təhlib edir. 400-500. Siz bura baxın, iş təhlib eləmişəm daha istəmədi. Amma harda iş təhlib edir? Bu, riyakarlıqdır. Bu, düzgün olmayan bir prosesdir. Amma bunun kökündə nə dayanır? Bütün bu ixtisarların, quyuların bağlanması ixtisarları. Deməli, 93-94-də hasılat, illi hasılat 10 milyon ton idi. Dövlət neft şirkətində. 70 minə qədər işçisi var idi. Get-gedə hasılat düşdü. Onun da kökünü mən həmişə deyirəm, qohum bazlığın olmasından, peşəkarların uzaqlaşdırmasından və s. və s. Dövlət neft şirkəti hal-hazırda əməliyyatçı şirkətlərsiz ildə 6 milyon ton neft çıxardı. 20-ci ilin əvvəlinə bunların 52.000-də 53.000 işçisi var idi. O qədər işçini yığmaq olmazdı oğlum. Özlərin səhvidir ki, çoxlu sayda işçini yığdılar, lazımsız şöbələr yaratdılar. Şöbələrdən kimisə vəzifə verməkdən ötürsə, hansısa qohum əqrəban vəzifə gətirməkdən ötürsə, ondan departament düzəltdilər. Departamenti çörüb elədilər idarə və bu minvallarından da işçi çoxluğu yarandı sürətdə. Amma əziyyəti, bax, bugün gəldi o kimsəsizlər, yazıqlar. Orada Dürəm Hafiz bəyin bir verilişi var idi. Bu döyüşçülərlə əlaqədar, şəhid ailələrinin imtiyazlarına əlaqədar. Bu ixtisarlarda oğlum, birinci Qarabağ döyüşçüləri ilə ikinci Qarabağ döyüşçüləri arasında da diskriminasiya olur. Yəni, hesab eləyiblər ki, onlar stres keçirdiblər, onları ixtisara salmaq olmaz. Razıyam, qətiyyən olmaz, heç olmaz. Birinci Qarabağ döyüşlərini bu nəzərə alınmayıb. Ona görə ki, bu ixtisar edərkən bunlar götürürlər ki, məsəl üçün, ikisi eyni Qarabağ döyüşçüsü də, başqası da eyni bal yıxsalar, onda üstünlük Qarabağ döyüşçüsü var. İkinci Qarabağ döyüşçüsünə veriləcək. Yox, o söhbət adi. Adi işçilər. Bax, burada da belə bir rol olur. Amma düşünürəm ki, vətən uğrunda döyüşən, asıl döyülü birinci Qarabağdır, ikinci Qarabağdır. Onları işdən çıxartmaq olmaz. Onlara xüsusi imtiyazlar verilməlidir. Rivar xanım, sosial şəbəkədə qeyd etdiyim kimi neft sektorundan neftçilərlə bağlı yazılar, statuslar paylaşsanız da ölkənin digər problemlərinə də çox ciddi diqqət edirsiniz. Toxunursunuz, bəli. Sözünüzü mesaj şəklində lazımi orqanlara çatdırırsınız. Təbii ki, nəzərə alan olsa. 3-4 gün öncə, səhv etmirəm, belə bir status paylaşmışdınız ki, 2 gün əvvəl Şəkidən yazırdılar ki, icra başçısı Elxan Usubov bizi səhər saat 6-dan axşam saat 6-ya kimi öz təsərrüfatında işlədi. Sonra da öz fikirlərinizi qeyd etmişsiniz ki, ironiya ilə düşünürəm ki, bu başçıya qarşı diskriminasiyadır. Yəni, niyə başqa başçıların fəaliyyətini yoxlayırlar? DTX həmin başçılara mark edir, Şəkiyə yox. Bax, eyni zamanda onu deyim ki, həmçinin həmin o İlxan Yusubovu məxsus əmlakların siyahısını dərc etmişsiniz, mətbuatda gedən siyahıyı. Bax, maraqlıdır. 14 saat öz təsərrüfatında bir başçı insanları istismar edirsə, bu adam başçılığı haqq edirmi? Yəni, insanları bir adam ki, istismar edir. Bununla fərq qoymurdu. 14 saat iş rejim deyil axı. Aydındır. Şəki elə bir yerdir ki, çoxunuz görmüşsünüz və Şəki özü deyir ki, gəl mənə sərmayə yatır, mən ölkənin büdcəsinə çoxlu xeyir verəcəm. Şəkidə elə bir yerlər var ki, mağaralar tapılır bəzi kəndlərdə, çoxlu Alban kilisələri tapılır. Qədim, o qədər qədimi o, xanların, Çələbi xana, başqalarına aid o qədər təzə-təzə tarixi muzeylərə qoyulacaq bir əşyalar, zadlar tapılır ki, necə? Və Şəki cəmatı da elədir ki, yumor hissi çox olduğundan onlarda
çox belə elə bir ki, dalaşmaq, bir-birini yumorla ötürəndilər. Və o məlumatı alan kimi mən axtarış verdim internetə. Birində kanal 13 çəkib, o verilişdi. Mən çox təəccüb qaldım ki, Şəkidə icra hakimləri çox olub və o qədər müddət işləyən olmayıb. Heç birisinin o dəhşətdə, ümumiyyətlə Şəkidə o qədər villalar mən görməmişəm. Ona görə ki, elə bir ki, hamısı bir-birinə oxşayır dedikləri, elədikləri. Və mənə dedilər ki, hətta 6 hektara kimi yeri var, böyük villaları var, böyük ərazilərdə və onun əmək haqqını da qoymuşdular orada. Və aldığım, bəlkə də məlumat düz ola olmaya, o bizim keçmiş baş prokurorun mabini Yusubovun, Rüstəm müəllimin əmsi oğludur. Aldığım məlumata görə, ana oğludurlar o. Və fikirləşirəm ki, bu görəsən Şəkidə qalmağı planlaşdırıb, ömürlük ki, o boyda villalar zat fikir. Və düşünürəm ki, ona görə ki, ya ruslar demişdən Dapari da vremeni, ya da ki, hər halda orada bir ayağı düşəcək, kimisə Deta xanım mı, kimisə və yəqin ona görə ki, 2011-ci ildən bu vaxta kimi işləyən adamı gözün üstə qaşım var da deyən olmayıb buna, toxunan da olmayıb yəqin hüquq mühafizə orqanları. Mən hətta görürsən yazdım ki, heç olmasa əmək müfəttişliyinə, düz oldu rəhmətliyin qızı, əmək müfəttişliyin duxu nədi ki, icra hakimiyyəti getsin. Və o dəqiqə benim üçün de əmək müfəttişliyinə buradan işçini göndərirəm, o deyir ki, get məhkəmiyədir. Ya da işçilərin kütləvi ərzələrini verirəm, gedir idarə müdürlüyünlə danışır, qayıdır, çıxır, gedir. Və mən düşünürəm ki, sizin o vaxt çəkiliş hələ yoxlanmalıydı. Biri o sizin çəkdiyiniz, Kanal 13-ün çəkdiyi videoda. O siyahı yoxlanmalıydı. Zamanında yoxlanmalıdır ki, kimisə haqqına girmədi. Hətta bir ara yazdılar ki, hansısa türk müğənnisinin səhv bıraxsam, yəqin ki, məni bağışlayarlar da. Ki ona bir qadın mı, kişi mi, ona da torpaq sahəsi bağışlayıb. Şəki elə bir yerdir ki, genə deyirəm, qazanç gətirə bilər dövlətə, turizmi ilə, orada küçələr zadı var, Şəki ensiklopediyasından tarixi xatırladırlar, ora hər şeydir. Amma insan özü üçün düşünəndə fikirləşdim, bura Şəkidir, Şəki. Onlar hər halda çox qonaqpərvərdirlər, sevəndirlər, qonağı sevəndir, amma hər şeyin həddi var. Orada Şəki icra hakimiyyətinin özünə də bir nəyisə bir baş çəkilməlidir. Orada illərlə inventara dönmüş adamlar var, neçə vaxtlardır ki, bir maraqlanan yoxdur. Mən istəyərdim ki, Şəki Azərbaycanın gözəl köşələrindən biridir. Həm insan haqsızlığına dözmə tərzi var, onun da tərzi var və insanı 14 saat işlətmək nə Allahdandır, cəzasızlıq sindromunda cinayətin inkişafıdır. Mən düşünürəm ki, hər halda bura əmək müfəttişliyi dediyim kimi maraqlanmayacaq Şəkinin, ya da ki, oradakı müvafiq qurumlar maraqlanmayacaq. Təbiidir, yəsidir, Şəkinin yəsidir. Amma qanunvericilik, başlayanda mən dedim ki, mənim ölkəmdə ən çox pozulan əmək hüquqlarıdır. Əmək hüququnun pozulması ailənin ac qalmasıdır. İşsiz qalması o ən bir dəhşətdir. Ya öldürdün, pisbağan deyilə, ya öldürdün, ya aşağı çevirdin, yuxarı çevirdin. Və orada da insanı qul əmək kimi istifadə edib, qəpik qoşa möhtac eləməzlər. O dediyiniz mülklər, deyiniz ki, bu kanal olsa da yayınlanmışdı, xeyli sayda əmlaklar var, mülklər var. Bu pulları, bu mülkləri halal yolla, maaşla toplamaq mümkündür mü? Ay oğlum, 1400 maaş sən maaş versələr nə ala bilərsən? Ailəyə zorla çatdıracaqsın, gülməli çıxarıq, 1400 manada villa eləsin, nə isə düzəlsin, nə isə düzsün, qorsun, bu mümkün deyil oğlum. Bunun ya ayrı yerdən gəlir, icra başlığa bildiyim qədər onlar bizneslə məşğul ola bilməzlər əlavə. Mən bilmirəm ki, bu hardan olur. Mən sənə bir şeyi xatırladım ki, Azərbaycanda korrupsiya haqqında qanun 2004-cü ildə qəbul olunur və 2005-ci ildə də qəbul olundu ki, gəlirlərin deklarasiyası
verilməlidir və Nazirlər Kabinetində tapşırıq verilməlidir ki, o formanı düzəlsin. O qədər zülümdür ki, gəlirlən deklarasiyayla əlaqədar formanı düzəldik yönünə qoya bilmirlər. Əgər o gəlirlərin deklarasiyası tələb olunsaydı, bugün nəinki şəkilin icra başçısı, nəinki o birisi məmur, nəinki hətta yaxtaları olan, o bütün dəniz qırağını hasarlayanlar, sonradan Dedixanın üzə çıxartdığı qızıllar ya başqaları, onda bilinərdi, hardan oldu bəsəl, bu hardan oldu? Bax, oğlum, o gəlirlərin deklarasiyası olmadan heç kim, bir dənə özü bilir, bir dənə arvadı hər biri bilir ki, o pullar hardandı. Mirvan xanım, son günlərin mətbuatda gedən aktual məsələlərindən biri də Azərbaycanın daha çox YouTube kanallarında danışan bir şəxs var. Bu, SOKAR'ın mühafizə idarəsinin keçmiş əməkdaşı Ruslan Cəllov. Bu, YouTube kanallarına çıxır, SOKAR'da baş verən özbaşınalıqlar, məmurlara paketlərin verilməsindən, qohumbazlıqdan, tayfabazlıqdan, hətta jurnalistlərin döyülməsinə kimi məsələləri istimaiyyətə açıqlayır bu şəxs. Bu adamın bu cür məsələləri açıqlanması SOKAR'ın imicinə bir zərbə vurmurmu? Bu mənfi imici artıq formalaşan SOKAR'la bu xarici neft sektorunda çalışan şirkətlərin əlaqəsinə mənfi təsir var mı bu məsələlərin? Aydındır. Həmin Rustanın heç sifətini də tanımıram. Xaricdən danışır, düzdürmü? Əlində faktı olan mən kim oturur səndən üzvə üz düşür, bir. Həm də ki, o xarici miqrantlara, bütün o qanunlara, hamısına bələd olduğum bir şəxsin birinci ona qiymətləndirmək istəyirəm ki, onlar adətən bəzilərimə, hamısını deyə bilmərəm günahda. Elələri var ki, danışırlar ki, sığınacaq alsın, onları deport eləyə bilməsinlər. Yəni, desinlər ki, bax, mən belə çıxış eləmişəm, ora geçsə məni öldürəcəklər, qıracaqlar, çatacaqlar. Və həmin o YouTube kanalından danışan həmin o Ruslan kimdir, sən inan mənə, mən qulaq asmamışam. Ona görə ki, onun adamların ağzından eşitdiyimə görə ki, bunların çoxu təsdiqini tapmamış farklardır. Elə şeylərdir ki, mən orada işləyənlərin, Rövmək Mərim və 12 Vitsəlisi. Deməli, onların əsərətini tanıyırdım, o azad olunan iki Vitsə haqqında da mən çox narahat olmuşdum və ən yaxşı peşəkarlar işdən çıxarılmışdı. O Vitsələrin içərisində eləsi var ki, çox peşəkardır. Dördü, beşi. Adlarını peşəkarları adını çəksəm işdən çıxardacaqlar. Geri peşəkarların adını çəksəm vəzifəyə qoyacaqlar. O cümlədən də mən Rövmək müəllimi 28 mayda master işləyəndən tanıyıram və onun əxlaqına da bələdəm, fəaliyyətinə də bələdəm. Məsələn, o yaxşı mühəndisdir, yaxşı mühəndisdir. O birinci dəfə Finlandiya sualdı səhv eləmirəm və qaz kəmərləri çəkilmiş nədir. Onların təşkilatçısı, işçisi olur, mühəndis, yaxşı mühəndisdir. SOKAR'da gedən korrupsiya, rüşvət, zəncirbari bir ölkədə olan prosesdə olun. O proses heç vaxt qırıla bilməz. Ta ki, idarə etmədə ciddi dəyişiklər olmasa. Bu, Azərsuda da var, dövlət neft şirkətində də var, bütün dövlət müəssisələrində və özəl müəssisələrində proses var. Korrupsiya da var, rüşvət də var, bayaq icra hakimiyyətlərindən də var. İcra hakimiyyətləri də var. Bu günlərim Rövmək müəllim yox, əli, vəli, qoysa o sistem davam edəcək. Necə başlanıb elə də davam edəcək olur. Köflü dəyişdir, islahat deyilər, ölkədə islahat yoxdur. İmicə, təbii ki, xarici şirkətlər öz imiclərinə çox böyük hörmətlə yanaşırlar. Bax, sən mütləq dərəcədə bir şirkəti haqqında nə isə yazsan, onlar səninlə üstübə yeriyəcəklər. Nə səni hədələyəcəklər, hansı ki mən dəfələrinə hədələnmişəm, ya da vasal 18-ci ildə hər şey kimi çıxım, haqqın azda dekabrın 18-i, 19-i
3 tane təhqir edici yazı çıkmıştı ve beni 19'unu maşın altına itələmişler. 2 il mən qolumu malcə eləmişim. Beni. Sadəcə orada kameralarda şey yok idi deyə. Hamısı bildirir burada uşaqlar ne oldu. Bunu hökumət eləməmişdi. Həmin bu korrupsiyonerler eləmişdi. Hansı eləmişdi? Mən onu bilirəm. Kim eləmişdi, nə cür eləmişdi? Mən onu bilirəm. Bə. Yəni ki, bu imicə ciddi fikir verilmir dövlət nev şirkətində. Və onun xaricdəki fəaliyyətinə təbii ki, ciddi təsir edəcək. Bayaq dedim, BP şirkəti. Mən əgər ciddi nəyisə yazırımsa, dəvət eləyirlər. Mən hüquqşünası həmişə bəl olur. O layihələrin monitoringini aparanda ciddi qanunvericilər təsir, onların pozması olur. BP şirkəti, siyasi şirkəti tərəfindən özün işləmişinin hürriyyəti o vaxt görürdün nə qədər mənim təqdimatlarım olurdu. Bəli. Avropa Bankının, İnkişaf Bankında, Londonda mənim təqdimatım olub, Washingtonda mənim bu neft proyektləri ilə əlaqədar təqdim olub və onların siyasətlərinə görə bunun qarşısını almasını tələb eləmişəm. Bu halda onlar üzbəüz oturub, onlar çox narahat olub, üzbəüz oturub müzakirə ediblər bizimlə. Mübahisə ediblər, çalışıblar özünə haqq çıxarsın, amma sonda düzəlib. Sonda qaldırdığımız məsələ hamısı düzəlib. İndi də o statuslar yazıram, mən əmin eləyirəm ki, sənin onun 30%-ını eləyirlər. Məsəl üçün, gəminin təminatda, o gün Xəzər Yaşənin biabırçı neftçilərə verdiyi yeməklər barədə hamısı... Bəli, yazmışsınız. O faktların hamısı düzdür, amma müəyyən mənada qarşısı alınır. Məsəl üçün, lay suların axıdılması ilə əlaqədar yazılır. Çox təhlükəli bir amildir. Siz səhv etmirəmsə, profilinizdə başqa bir qeyd də etmişsiniz. Şəmkir və Cəlləbat rayonlarına yeni icra başçıları təyin olunanda onların kimliyi barədə nə qədər varidatları olduğu barədə məlumatlar yaymışsınız. Bu sizin bir, adətən deyirlər ki, ictimai nəzarət olmalıdır ki, ictimai nəzarət edən şəxslərdən də birisisiniz. Dediyim kimi, kifayət qədər təbliğat aparsınız. Biri də siz. Bəli. Bak, bu sizin ictimai nəzarətinizə deyək, diqqətinizlə hesablaşan var mı? İctimai nəzarəti deyim sonra. Bəli, buyurun. Deməli, yadımdansa ölkə başçısı çox xərclədi ki, ictimai nəzarət artırılsın. Bu mənim dəfələrlə deyib prezident. Müsbət qiymətləndirirəm və ona tələm tələsik parlament bir də ictimai iştirakçılıq haqqında qanun qəbul elədi. Sonra bilirsən də qırğın qiyamətdə ictimai şuralar yaradıldı yanında. Nazirliklərin yanında, onların nəzarətində də ki, onları görə ictimai nəzarət edirlər. Bu boş şeydir, deyil bu ictimai nəzarət. Mən ona görə bunları xatırlatdım ki, QHT-ləri uzaqlaşdırdılar bu problemdən, bilərəkdən. Nə cür uzaqlaşdırdılar, sonra deyərəm onu, uzaqlaşdırdılar. Ən gözəl ictimai nəzarət bu sosial şəbəkələrdə olub. Və mənim səhər işə başlamağım, birinci bütün saytları oxuyuram, tutuşdururam, günün nəbzini tuturam, reallığı baxıram, politolog adlandıranları baxıram, jurnalist adlandıranları baxıram, əsr jurnalistlər, mən 25 il bu sektordayam, yaxşı jurnalisti də sabahdır, insan kimi sabahdır bir şəkil, obislər, də tanıyıram. Mənim günüm başlayır bu informasiya yığımından. Və çoxlu informasiya mənbəyiyəm demək olar ki. Və ona görə çox yığıram ki, QHT ilə kimsə danışanda, yaxud da bizim işçilər bilir, hansısa webinara qoşuluram, hansısa müzakirəyə qoşuluram. İnsanın heç olmasa bir qabiliyyəti olmalıdır ki, orada danışılan bilsin. Ona görə də nəbzi tutmalısın ölkəni. Və həmişə müşahidə edirəm və təsadüfən o Şəmkiri də görəndə çox belə təəccüblü gəldi ki, bir ara yadındadırsa bu ilin martında mənim qızımın başına oyun açırdılar. Təhsil onların direktoru, məktəbin direktoru və çoxlu gedimətdə təhsil haqqını qanunu da oxudum orada çoxlu. Və orada müşahidə elədiyim bir şəxsinin, hansı ki onun çoxlu korrupsiya haqqında yazmışdı, dedim də ki, interneti zədə oxuyuram və sonra onu ordun biri, sonra Şəmkir icra başçısı göndərilməkdə. Çox sual altına qoydu.
Niye mən ölkəmi bu günə salırlar? Mən onu yazıram, onu göstərirəm ki, mən bu ölkənin vətəndaşıyam oğlum. Yazıram, mənim vətənim o Məhəmməd Əmin Rəsulzadə küçəsindən başlayır Şəkidə, amma bütün ölkə mənim vətənimdir. Elə bir təəssürat yaranır ki, məndə istər o Şəmkirin Cirabaşı, Şəkinin Cirabaşı, hasilatı bu gün biz səndən çox sağ ol ki, mən bütün narahatçılıqlarımı qaldırdım da bunu. Bütün hamısına baxıram və sonda analiz edirəm. Bəzən cavan olsa da günlərlə çoxlu analiz edirəm ki, elə bir təəssürat yaranır ki, məndən şanlı. Elə bir bu adamları xüsusi bir yerə hardasa hazırlayırlar. Elə adamları hazırlayırlar, baxırlar ki, korrupsiya peşəkardır mı, oğrudur mu, rüşvətdir mi? Bunu aparaq qalanın da o dağıtsındır. Niyə? Niyə axı o boyda müvəffəqiyyəti oldu ölkənin də bu Qarabağla əlaqədar. Mən indi o Kəlbəcərlə Zəngilandakı qızıl mədənləri maraqlanır, mədən sənəsinə şəffaflığına, orada olan şirkətlər araşdırmalıdır. O oranı da oxuyuram. Niyə görəsən ki, bunlar xüsusi hazırlanır? Yaxud da ki, bəzən elə adamı cavan deyib nazir qoyurlar ki, o har vardı qutarıb. Amerikanın əmək naziri ilə müsahibə götürəndə mənə soruşdu cavan nazirlər haqqında. Dedim ki, insan peşəkar ola bilər sahəsi üzrə. Gözəl peşəkar ola bilər. Amma insanın idarə etmə qabiliyyəti yoxdursa, onun peşəkarlığı ziyan gətirəcək o sahəyə. Bax, nazirlərə diqqət elə, eləsi var, yetişdirirlər peşəkarlığı korrupsiya üzrə. Eləsi var ki, peşəkarlığını nəzərə alırlar, idarə etmə qabiliyyəti yoxdur, öz-özünü vurub dağıdır çıxardırlar. Mənim ölkəmin çatışmayan cəhədi, mən istəyərdim ki, yaşdan asılı olmayı, mən cavan qız deyiləm, amma gecə gündüz oxuyuram. Mən adicə sənə müsahibə hazırlaşanda ayın 13-də mənim çıxışım olmalıdır biznes və insan hüquqlarına əlaqədar. Elə onu da hazırlaşırdım ki, adicə bir kəlməli müsahibəyə mən hazırlaşıram ki, mən danışanda savadsız çıxmasın. Mən istəyirəm ki, sən də o birisi, hətta o reket jurnalistlər də oxusunlar ölkənin nəbzini tutsunlar, desin ki, bura Azərbaycanda, gəl inkişaf edir. Kimdir İranı, kimdir Ermənistanı? Özümüz özümüzə eləyirik, bax, oğlum. Doğrudur, bəli. Çox sağ olun. Təşəkkür edirəm də, Vahid xanım.